Ölkə başçısının verdiyi müvafiq tapşırığa əsasən cəbhə bölgəsindən kənarda yerləşən Ermənistanın raket zərbələri nəticəsində evləri dağıdılmış dinç sakinlərin hər biri müvafiq icra hakimiyyətləri tərəfindən müvəqqəti olaraq yaşayış yerləri ilə təmin olunublar. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev jurnalistlərə açıqlamasında bildirdi ki, hazırda ciddi işlər aparılır. Onların da mənzil təminatı ən yüksək səviyyədə həyata keçiriləcəkdir. Bu mövcud yaşayış belə deyək, yerlərinin satın alınması yoluyla da ola bilər, yeni tikinti yoluyla da ola bilər. Amma nazirlik tərəfindən isə bu 94 şəhidimizin ailəsi hamısı tam əhatə olunubdur. Onların hər birinin, bütün ailə üzvlərinin müavinət, təqaüd və digər sosial ödənişləri artıq noyabr ayından başlayaraq icra edilir, ödənilir. Onlar özünü məşğulluq layihələrinə cəlb ediliblər. Sosial psixoloqlarımız onlarla sosial psixoloji iş aparırlar. Yəni nazirliyin təqdim etdiyi bütün yardım və digər xidmətlər bu 94 ailənin hər birinə göstərilibdir. Qeyd edək ki, cəbhə bölgəsindən kənarda yerləşən 135 çox mənzilli bina və 5000-ə yaxın fərdi yaşayış evi Ermənistanın raket zərbələri nəticəsində dağıdılıb.